Bu dəfə sizə Xocalı uğrunda min bir məşəqqətlər görən, Xan kəndində, Əsgəran qalasında işgəncələrlə qətlə yetirilən, ölümün gözünə dik baxan milli qəhrəmanlarımızdan danışacaq. Gəlin onları birlikdə izləyib tanıyaq. Müəllimlikdən qəhrəmanlığa Ələsgər Novruzov Laçında dünyaya gəlmişdi. 90-cı illərdə Qarabağda baş verən hadisələrə biganə qalmayıb, ələxüsusda Xocalı müdafiə dəstələrinə könüllü şəkildə qoşulub. Düşmən onun müdafiə etdiyi posta nə qədər mərmi yağdırsa da, onlar təslim olmayıblar. Onlar sözün əsl mənasını böyük şücaət göstəriblər. Fevralın 25-dən 26-sına keçən gecə, həmişə olduğu kimi Ələsgər Novruzov yenə də öz postunda Azərbaycan torpaqlarını müdafiə edirdi. Düşmənin böyük səyi nəticəsində Ələsgər Novruzov ələ keçirilərək Xan kəndində min bir işgəncə ilə qətlə yetirilib. Qarabağın cəngavəri Əlif Hacıyev. Əlif Hacıyev Xocalı faciəsində böyük şücaət göstərib. O, Xocalıda olan əsirləri təhlükəsiz əraziyə çıxması üçün böyük səy göstərib. Xocalı haqqına danışanda ağla gələn ilk milli qəhrəmanlardan biri də elə məhz Əlif Hacıyevdir. O, Xocalı aeroportunun komendatı olub. Xocalıda baş verən hadisələr zamanı dinc əhalinin təhlükəsiz əraziyə çıxmasına böyük səy göstərib. Qəlbi vətən sevgisindən döyünən Əlif Hacıyevin ürəyi əsrin faciəsi günü düşmən gülləsinə tuş gəlib. Ən ali zirvə olan şəhidli zirvəsinə ucalıb. Əlif Hacıyevin nəyişi bir neçə gün sonra Bakıya gətirilib. Qarabağın Mixaylosu Tofiq Hüseynov. Meşəri kəndi uğruna gedən döyüşlərdə onun taboru onlarla erməniləri məhv edib. Dönməz səyi nəticəsində Mehdikənd kəndinin fermasına yerləşən erməni quldurların artilleriyası Alazan qurğusu sıradan çıxarıldı. Əməliyyata görə ona mayor rütbəsi verilmişdi. Sonuncu döyüşündə düşmənə təslim olmamaq üçün əlində olan qumbaranı özünə sıxara özünü partlatmışdı. Cəsir pulemyotçu Araz Səlimov. Xocalıda traktorcu kimi çalışırdı. 90-cı illərdə də baş verən hadisələrdə o da böyük şücaət göstərib. Onun şücaəti dillərə dastan idi. O, güclü pulemyotçu idi. Düşmənin əsas nöqtələrini hədəfə alaraq darmadağın etmişdi. Ermənilər onun və qardaşı Fəxrəddinin izinə düşərək onu əsir götürürlər. Əsgəran qalasında min bir işgəncə ilə qətlə yetiriblər. Ən ali zirvə olan şəhidli zirvəsinə ucalıb. Rus polkovnikini əsir alan İgid Aqil Quliyev. Xarkovda yaşayırdı. 90-cı illərdə Azərbaycanda baş verən hadisələrə biganə qalmayıb. Qızını da götürərək Bakıya gəlib. Ardınca Qarabağa yollanıb. Qarabağda, ələxüsusda Xocalı uğruna gedən döyüşlərdə onun da şücaəti dillərə dastan olub. 92-ci il fevralın 25-də döyüş yoldaşları Quliyevi xərəyə qoyub Xocalı soyqırımından xilas etmək üçün çalışırdılar. Növbə ilə onu Çətik kəndinin yanına qədər gətirib çıxartdılar. Lakin onlar burada pusqa düşürlər və Aqil Quliyev də erməni gülləsinə tuş gəlir. Şəhidli zirvəsinə ucaldığı yerdən düz 5 gün sonra, mart ayının 2-sində götürmək mümkün olub. Qızıl ulduzlu döyüşçü Füzuli Rüstəmov. Füzuli Rüstəmov çox gənc yaşlarında, hətta deyərim ki, körpə yaşlarında ana-atasını itirir. O, babasının və nənəsinin himayəsində böyüyüb. 1990-cı ildə ermənilərin Xankəndiyə girişinin qarşısını almaq üçün, Xocalı aeroportunun partladılmaq üçün 4 nəfərdən ibarət qrup yaradıldı. Qrupun tərkibində Füzuli də var idi. Xocalı faciəsi zamanı o, Xocalıya 3 dəfə girib çıxara, əsirləri və Xocalı sakinləri təhlükəsiz əraziyə çıxmasına böyük dəstək göstərib. Qartal ləqəbli Allahverdi Bağırov. Allahverdi Bağırov Ağdamda dünyaya gəlmişdi. Ən böyük hərbi uğuru əməliyyatı 1992-ci il 12 iyun tarixində Aranzəmin döyüşündə olmuşdu. Allahverdi Bağırov Xocalı faciəsi zamanı əsirlərin azad olunmasında və qızlarımızın, gəlinlərimizin düşmən əlindən xilas olunmasında böyük şücaət göstərib. Allahverdi Bağırov həmin vaxtı jurnalistlərdən xahiş edib ki, əsirlikdən qayıdan qızlarımızı danışdırmasınlar. Onların gələcəyi var. Gələcəkdə ailə həyatı qura bilsinlər. 2 iyun tarixini təcili olaraq iş üçün geri çağırılan zaman Allahverdi Bağırovun olduğu maşın minaya düşür və İgid şəhidli zirvəsinə ucalıb. Xocalı təkcə Azərbaycan xalqına deyil, bəşər cəmiyyətinə yönəldilmiş
ən ağır faciələrdən biridir. Bir gecə 32 il. İllər keçsə də, Azərbaycan xalqı o dəhşətli faciəni unutmayacaq. İndi Xocalıda üç rəngli şanlı Azərbaycan bayrağı dalğalanır. Əlbəttə ki, bütün şəhidlərimizin ruhu şaddır. 32 ildə Azərbaycan xalqı təkcə bu cümləni işlətdi. Xocalıya ədalət.